Hoş gördük. Azda Azərbaycan xalqı. Gördüyünüz kimi bizə müraciət olunub. Göyçay rayonu. Foto şüxlüsə deyirəm. Foto kanalının arasında olaşlı olaşlı. Yəni burada gördüyünüz vətəndaşlar dəvət edib göz açsa kanalı insanlıq üzrə Yəni burada aqılları tapdalanır. Nömrələr və vətəndaşlar tərəfindən hallanı tapıldılar. Bizlər dəvət ediliblər bu şərəfdə. Müəllif özlərini təqdim edəsən. Salamu aleikum. Mən Göyçay rayonunun Vaşıqlı kəndində yaşayıram. <coughs> Abdullayev Kamil Məhəmməd oğlu. Bir qardaşım var. O da gözdən birinci qurup əlildi. Məndən 1 yaş böyükdür. Evet. Abdullayev Ramin Məhəmməd oğlu. Bizim e, elə bir kim bu həyəti yanı torpağımız var. 11 sot, 9 sotda bələdiyyət torpağıdır. 40 ildir bizim istifadəmizdədir, ailəmizə məxsusdur, hamımızın e, yəni bu çıxarışda hamısının da adı var. E, qanunsuz olaraq bu yeri mənim qonşum Kərimov Ərəfün Əmərov oğlu əlimdən almışdı. Burda mənim darbazan vardı, gördüyünüz kimi. Buranı tutdurub qanunsuz yolla tutdurub ağaclarım pax qolaram, hamısını qurudur. Bircə -bircə qurudur, o, bir də bitə biləcüludur. O ağaclarım qoruyur. Bu ağaclar hamısı mənimdir. Demək olar ki, mənim heç bir yerdə işləmirəm, heç bir yerdən dövlət dəstəyi almıram. Mən ancaq bu kənd təsərrüfatina, ağaclarımla, meyvələrimlə dolanan bir adamam. Qardaşma da özüm qulluq edirəm. Mənim bax bu yerim, bu torpağıma qanunsuz olaraq əlimdən alıblar. Bu çıxarış çıxarışda bu yermin çıxarışıdır. Mənim həyat yarı həyatyamız, qorxağımız bizim. Bu adamlar yaşamğa bizi qoymır. Yəni başqa şey demək olar ki, mənim ucid həyatımı da deyir ki, sabah sabah günün həyatını da əlindən alacam səni. Bu adam pulu gücünə, ondan sonra varı gücünə bu adam qoçuluq eləyir. Cənab prezidentimizdən və bu torpaq şöbəsi, torpaq e, reestr idarələrindən xahişim bir də budur ki, cənab prezidentimiz kənd təsərrüfatına, necə deyim, kənd təsərrüfatı ilə dolanan insanlara üstünlük verib. Yəni kənd təsə indiyə kimi 40 ildir buranın vergisini ödəmişəm, nağdını ödəmişəm. Cənab prezidentimdən xahişim bir dənə odur ki, yazmaqla neçə kərə nəçə dəfələrlə yazmaqla mənim e, müraciətim heç bir yerə çatdıra bilmədiyim deyə bu kanal vasitəsilə xahiş eləyirəm ki, mənim qanuna olan yerimi haqqımı bərpə edinlər. Hə, mən sizə bu torpağın həmin bu bizə aid ailəmizə məxsus olan torpağımızın e, çıxarışını göstərirəm 11 sotdan ibarət olan torpaqdır. Onu mənim əlimdən alıblar. Hə. Ondan sonra bu, e, bu bələdiyyə bələdiyyəmiz tərəfindən, kənd bələdiyyəmiz tərəfindən verilən araşımızdır, bizə məxsus olan torpağın, yəni bələdiyyədən verilən araşımızdır ki, torpaq həqiqətən də bizimdir. Hə. Ondan sonra Bir də ki e, cənab prezidentimizə çatdırıram ki mənə bu e, Göyçay rayonuna baxan daşınmaz əmlakın Azərbaycan Respublikasının əmlak məsələləri dövlət komitəsinin yanında daşınmaz əmlakın dövlət vəsait xidmətinin 16 sahəli ərazinin verdiyi bu qanunsuz yanı burada e, Kərimov Ərəfının aldığı yerin koordinatlarının üst-üstə düşməməsini göstərmiş 2000 2021-ci ilin ildə amma bizə yenidən biz müraciət edəndən sonra rəestr xidmətinin katastr ıı, nömrələrinin üst-üstə düşməsini burada qeyd edir. Bizə ikili sənəd verməsini Burda göstərir, yəni ki bu qanunsuz olaraq bizə burda yəni çox haqsızlıqlar olur. Bunların mənim bu yerin üstündə Göyçay rayon məhkəməsinin hakimi İbrahim Fətxahov mənə bu işlə bağlı Mərkəzmə icra prokurorluq şöbəsinin e, rə, rəisi Hökmat Quliyev gəlib mərkəzmə qərarını icra edəndə mən onlara bildirmişəm ki, e, bura Ucar rayonunun 16 sahə ərazinin o əmlak məşəllələrinin reestrindən əməkdaşı gəlməlidir, burada iştirak etməlidir. Onlar məni qırağa çəkərək yeri idra eləmək istəyiblər, mən ona icazə verməmişəm və getmişlər. Ondan 5 gün sonra məni 10 sutqa bir həbsə atıblar buna bu barədə. İnzibati həbs eləyib. Ondan sonra mən çıxandan sonra bir müddət sonra gəlib yenə icra eləmək üçün. Yenə fikrini bildirir ki, biz məhkəmə qətna qətnaməsinin icra eləməliyik. Mən yenə də öz fikirlərimi bildirmişəm ki, burada əmlak məsələlərinin rejistri yana. Registrdən e, bura gələn olmasa mən icazə vermirəm. Öz həyatımdan da çıxmıram. Çünki bura mənim əlimdə çıxarışım, gördüyünüz kimi çıxarışım burada. Mənim əlimdə çıxarışım var. Mənim burada haqqım var axı. 40 ildir ki mən bura. Bax bu ağaç, gördüyünüz ağaçlar biraz <coughs> gəl. Qurma ağaçlardır. Hamısı meyvə ağaçlarıdır, bal gətirən ağaçlardır. Mən bur buru ilə ailəmi saxlayıram, gələcəyin əskərini saxlayıram. Yəni mən buna görə də icazə vermədim. İkinci kərə də icra probaşiya şövbəsinin, yəni icazə vermədim ki, mənim haqqım olan yerimi əlimdən alsın. Məni 15 şutqada bir 15 şutqada bir həbsə atırdı. Məni həbsə atandan sonra bir, bir, e, mart ayının 2022-nin mart ayının 3-cü günü icra prokurorluq, probsiya şöbətindən gəliblər. Mən həbsdə olarkən qardaşım birinci qrup göz 50-dir. Çölə çıxa bilməyib. Anam Allah gəmbəlinə rəhmət eləsin, rəhmətli anam çıxıb gəlib. Burda e, polis mayoru Həbib Sadıqov. Anamı itəlib, yığıb burda. Anam öz sözüm deyir ki, burada şey e, Reisler'den adam e, olmayınca buranı idra eləyə bilmezsiniz Axı bura bizim hakkımız olan torpağımızdır. Hakkımız olan həyatımızdır. Anamı Həbib Sadıqov itəliyib yıkıp yoldaşım təcili yardıma zəng anam orada inusut keçirib. terdili yardıma yoldaşım zəng Polis mayoru Həbib Sadıqov götürüb təcili yardıma. Zəng elir ki, bunlar özlərin artistliyə qoyur. Təcili yardımda gəlməmiş. Ona görə də bu ucdan anam e, may ayının 31-i günü rəhmətə getdi. Rəhmətə getdi və öz çirkin əməllərinin həyata keçirdilər mənim yerimi əlimdən aldılar. Mənim bax bu torpağım burada məni Böyük bir darvazan vardı. Darvazanı çıxardıblar. Hamısını qardaşıma aid olan. Burada qardaşım 1-2 qardaş bir çatının altında qaldıq bu dəqiqə. Qardaşımdan ötəri burada kubik daşından belə alıb qoymuşdum. Şifr örtüklərindən belə alıb qoymuşdum. Hamısını sındırıblar. Bu həyətdə bax orada da sınıqları da ordadır. Hamısını sındırıblar. Çəyiliblər. Mənim bütün daşlarımı hamısını çəyiliblər. Satıblar. Mən indi bilmirəm, cənab prezident, mən sizə müraciət edirəm, sizdən kömək istəyirəm. Mənim халqumdan dəstək istəyirəm, kömək istəyirəm. Çox qanunsuzluqlar, haqsızlıqlar gedir. Ha, hə, indi buyurun, gedən mənim bu ə, evimə orada məşələ lazım olan hələ çox yerə göndərdiyim lazım olan sənədləri sizə təqdim edeyim, göstərdim ə, geniş ətraflı ə, baxın. Yəni mənim burada çox qanunsuz olan məmurların, məmurlardan şikayətimdir. Qanunsuz qərar verən namizədlər. Hə, buyur, ha, buyurun qardaş gəlin, Bak bu benim burada hamısı yəni senetlerim de bak bunu bu da rejistre evet, bu da rejistrenden bunu burada üst üste düşmeyen koordinatları gösterir Hə. <laughs> burada da göstermediğini gösterir <laughs> Bu burada Mene göç rayon məhkəməsi 15 gün müddət müddətinə inzibati tənbeh növü təyin edilmiş. 15 gün burada, yani 15 gün burada şey eləmişəm. İnzibate. 10 sütka burada. 10 sütka da burda yani celeyip. Hepsini bu. On 10 On gün müddetine inzibate heps. Tembi növü tayin edip. İbrahim Fəttaxovun sədrliyi ilə Göyçay məhkəməsi. Ha. Mənim həbs olduğumun da səbəbi mənim ə, öz qanlı həyətyanı olan torpağıma qeyr-qanlı çağılmamış, eləməmiş gi, ə, girmələri səbəb olub. Yəni mən də çıxıb demişəm ki, bu mənə gərək çağıraydınız ki, mən mənim xəbərim oldu. Mənim həyətimə mənə deməmiş, mənə həyətimə girib həyatımda siz bu ölçü bir ki iş aparırsınız Ucar reyslərinin də əməkdaşının iştiraki olmadan Və məni 10 sutka bir həbsə atdılar, 15 sutkada inzibati bir həbsə puliqlar. Bununla bağlı yəni buna görə Bir şərh var. Siz sonra dəyinmədiyiniz nədir? Demə Cənab prezidentimdən və ıı, Azərbaycan xalqından xahişim budur ki, mənə dəstək olsunlar. Mən gələcəyin əsgərini böyüdürəm. Mən bu torpaqlara indiyə kimi ıı, kommunal vergi kimi ödəmişəm indən belə mənim əlimdən alınan torpağa görə. Mən bu Cəhət indi onu da ödəyəcəyimi, ödəyəcəyimi olduğumu yanan sanata yer. Um, Bəli. Yani, bax. Bu mənim hamısı verdiyim verginin çekləridir. Baxın. Verginin çekləridir, bunlar İndiyə kimi, yəni aydan bu Ha, bunların hamısını yəni ödəmişəm mən. <laughs> mən bu kommunal vergisin, həmsə o nətərdir? Əkdiyim, əkdiyim ağaclardan meyvələrdən çəylirdim. Şey İndi onu əlimdən alandan sonra elə bil ki, bu tüsbağanı öldürdün ya çəvirdin, o bir fərqi yoxdur. Yəni bu elə bil ki, mən öldürdüyüm sayılır. Mənim heç bir yerdən gələrim yoxdur. Mənim ağaclarım, mən balalarımı ondan sonra birinci grup çor kardeşimi bu ağaçlarımla saxlayıram. Bir anam vardı böyükümüz. Allah cəm ölənlər rəhmət eləsin. Anam da bu torpağa göre, bu komşunun belənçinə hayasızlığına göre rəhmətə getdi, inut keçirdi. Ölüm kağızı da buradadır. Hamısı qeyd etdiyim kimi. onu da gösterebilirim yana. Yani. Bu təyki klassdırılmamış koma. A cül bu və cülhar bahaqırdınlar. Allah qaynar təbəssüm. Allah ölənlərə zəriəmet versin. Yəni mən elə bir vəziyyətliyəm, vəziyyətdeyim ki, bu dəqiqə. Bilmirəm, vallahi heç üzü elə bir vəziyyətə gətirib çıxarıblar ki, üzü az qalıram intihar vəziyyətinə özümü nə bilmək in intihar vəziyyətinə məni çatdırıblar. Bir başa mənim əbbəyimlə, çörəyimlə oynayır bu adamlar. Mənimlə nə prinsipi edir? Başım çıxmır mənim. Adamın varı var, imkanı var, pulu var, deməli onda pulu olmayan ölməlidir. Mən bununla bağlı çox yerlərə deyirəm, bax bir ustun üstü hamsa sənətdir, çox yerlərə müraciət eləmişəm, çox yerlərə bu qanunsuz ancaq Pulun hesabına da pulun hesabına ancaq bu adamlara şey eləyirlər. Mən bununla bağlı gözdək kanalına ıı, müraciət etmişəm. Allah razı olsun, Allah köməkləri olsun. İctimai fəal gəlib bunu işıqlandırır. Allah razı olsun. Dan Allah köməyi olsun. Cə hə. cənab prezident, Allah ona da ömür versin. Mən prezidentimə arhalanmışam prezidentimle. Bu, buna göre ümit, ümit ki prezidentim buna göre <laughs> mene kömehli eder. İnşallah da Buna göre Erdoğan Tekiler. Çok sağ olun. Gördüğünüz gibi biz de sahip olur ki geleceğin askeri olan evladımız yollar. Onun sosyal gayetleri var. Aynen. Bu kadar Çox sağ olun. Allah kömək eləsin. Allah razı məmurlara, sağ ol verdin. Vidanla çalışan məmurlar. Albatta ki. Çox sağ olun. Tamdır. Amma bir dantsız olaraq belə ayınələri, təsəvvürdəgənlər. Çörəyin çox pax boyda subutdur. Yəni 2.3. Yəni bunu biz gördük, şahid olduq. Hörmətli tamaşaçılar və Azərbaycan xalqının yəni siyasətçiləri yəni bir belə özbaşınalıq olmaz. Yəni cənab prezident nə qədər deyirsə ki çatda kət sərvətində, çətçi nə ilə dolanmalıdır? Torpaqla. Bu halda bu bəyin torpağını əlindən alaraq verillər bir imkanlı şəxsə saхта yollarla bu günlərim bunun gördüyünüz kimi gələcəyin əskəri deyirik axı ah, gələcəyin əskarının sosial təminatı da lazımdır dolanışığı təhsili lazımdır bunu bu ata necə həll edəcək